Mən 2 ildir ailə həyatı qurmuşam və 2 yaşında bir oğlum var. Biz uşağımın 2 aylığından başa düşdük ki, uşağımın qulağı eşitmir. Və həkimlərə müraciət etdik, orada qərar verdilər ki, uşağımın qulağı anadan gəlmə eşitmir. Bütün uşaqların ana kəlməsini çağırır, analarını çağırır, amma mən ana kəlməsini eşitmirəm. Uşağım 2 ildir. Ana sözünü demir, çağıran baxmır. Sizə ümidim var, Zahur qardaş, mənim də uşağıma kömək eləyin. Mən də o studiyaya girim və uşağıma ümid verəsiniz. Uşağıma 3 yaşına kimi vaxt qoyublar. Əgər 3 yaşında kimi əməliyyat olmazsa, uşağımın bir daha eşitmə şansı yoxdur. Sizə çox xahiş edirəm, mənim də uşağıma kömək eləyin. Balamız. Allah köməkləri olsun. Həftənin ikinci günü bu ailəni burada gözləyirəm. Bu körpəni də götürüb gəlsinlər yanımıza inşallah. Biz bir burada yoxlatdıraq, baxaq, görək əgər uyğun gələrsə, onun əməliyyatını həmən icra eləməyə çalışaq. İnşallah Allahın köməkliyi ilə. Və bu ailəni istəyərdim ki, bir efirə qoşasınız, zəhmət olmasa. Qoşun, görək nə deyirlər, ümumiyyətlə gələ bilirlərmi, yoxsa gələ bilmirlərmi, hər halda biz danışacaq. Və Fuadla bir daha qoşulmaq istəyirəm, amma Fuad qoşulana qədər mən burada oturanların hamısından demək istəyirəm. Baxın, biz deyirik ki, bunlar birləşsinlər, bərabər olsunlar. Sizin ağlınız nə kəsir? Alo. Zərfə xanım, necəsiz? Çox sağ olun, necəsiz? Zahur deyə sənlə danışan. Bəli, Zahur qardaş. Balanı nə vaxt gətirirsən yanıma? Sizin nə vaxt desəniz? Yanında kim var? Yanımda qaynatam. Bəs qaynanan hanı? Qaynanam da yanımda. Bəs niyə birinci deyirsən qaynatam? Nə yaxşı gəlindir bu, hə? Qaynananı niyə demədin qız birinci? Hə? Qaynananla deyirsən yaxşıdır ölsən. Sağ ol. Necəsiz? Deyirəm, qaynananla deyirsən yaxşı deyilsən. Xeyr, yaxşı. Doğrudur. Deməli, telefonu qaynatası qaça-qaça aparıb ki, Zahur səndən danışmaq istəyir. Ona görə... Bəli. Telefonum qaynatam çürürəkdir, qaça-qaça gətirib Zahur qardaşı. Ver görüm hələ qaynatanı. Ver görüm qaynatanı. Salam əleyküm. Əleyküm əsalam. Allah sizi əks eləməsin, qazan alaram, qurban olum sana. Allah sizi var eləsin. Allah sizi həmişə daimi əbədi eləsin. Siz ki, bu xalqın, bizi kimilərin, yetim-yetirin qeydinə qalırsınızsa, Allah sizə ömür versin, qadan alın. Çox təşəkkür edirəm. Biz sizi ailəlikcə, qaynatalı, qaynanalı, oğullu, uşaqlı, evet. Həftənin ikinci günü burada gözləyirik. Oğullu, sana qutlu olurum. Ayaqların altında baxmanı alsaq qələmin olsun. Elə demə, xaşın. Minnətdarım.